Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda Ağ Parkın yaxınlığında belə bir 2 mərtəbəli 4 otaqlı həyət evimiz aşağı çıxıb. Hal-hazırda evin çöldən görünüşünü çəkib göstərəm sizə. Belə bir görünüşü var. 6 qarajlı evdir. Belə bir qarajı da var. Rahatlıqla maşın saxlamaq olar qarajda. Gördüyünüz kimi maşın da var. Daxil olaraq evə belə bir dəhlizi var evin. Gözəl zövqlə təmir olunub. 2 mərtəbəlidir, 4 otaqlıdır. 6 qarajlı həyət evidir. Burada yerləşir evin bir otağı. Burada yerləşir evin mətbəxi. Burada yerləşir evin sanitar qovşağı. Birinci mərtəbədə də var, ikinci mərtəbədə də var sanitar qovşağı. Deməli, birinci mərtəbədə yerləşir bir otaq, bir mətbəx, bir sanitar qovşağı, bir qaraj. İndi qalxırıq ikinci mərtəbəyə, ikinci mərtəbəyə tanış edim sizi. Dediğim kimi, Xırdalanda yerləşir, Ağ Parkın yaxınlığında. 4 otaqlı evdir, qiyməti 50.000 manatdır. Real hazıra indirim olunacaq. İndi ikinci mərtəbədəyik hal-hazırda. Gözəl şıqlı evdir. Gördüyünüz kimi, tam təmirlidir. Burada yerləşir evin bir otağı. Burada yerləşir evin ikinci otağı. Gördüyünüz kimi pəncərənin qabağında heç bir maneə kəsmir. Otaqlar da hamısı işıqlıdır. Burada yerləşir evin ikinci mərtəbədə olan sanitar qovşağıdır. Bu isə evin qonaq otağısıdır. İkinci mərtəbədə olan qonaq otağı. Kifayət qədər genişdir. Gördüyünüz kimi gözəl zövqlə təmir olunub. Dediyim kimi qiyməti 50.000 manatdır. Real hazıra indirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng vurub əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.